Salam əziz müəllimlər, müəllim olmağa hazırlaşan namizədlər və abituriyentlər. Mən Günel Əliyeva. Bu dəfə ədəbiyyatdan Yusif Vəzir Çəmənzəminlinin Zeybək qızı əsəri haqqında məlumat verəcəm. Beləliklə, əsəri dinləmək istəyirsinizsə o zaman videonun sonuna dək izləyin. Başlayaq, yəni Zeybək qızı əsəri əvvəlcə bu haqda oxuyacağım, məlumat verəcəm və vacib yerlərini sizin nəzərinizə çatdıracağım. Bunları mütləq qeyd edərsiniz. Ümumiyyətlə, Təhsil Nazirliyinin müəllimlərin işe qəbulu üzrə qiymətləndirmə çərçivəsində adı qeyd olunan mövzulardan biridir. Bunu da mütləq qeyd edim. Beləliklə başlayaq. Zeybək qızı Yusif Vəzir Çəmənzəminli. Mithət Əfəndi sabah erkən Darülfünununa gəldikdə oranın ingilislərin Hind əsgərləri tərəfindən tutulduğunu gördü. Deməli kim? Qeyd edirsiniz Mithət Əfəndi. Qapıda duruxdu, fikirləşdi. Ağır bir həyəcan içində geri döndü. Deməli, Darülfünununuza da əl uzatdılar, deyə öz-özünə düşündü və aylardan bəri əcnəbi işğalından təhqir olunmuş şərəfi bir daha əzildi. Mithət Əfəndi Bayezid meydanı, bunu qeyd edin. Deməli, Mithət Əfəndi Bayezid meydanı ilə gedərkən Türkiyənin keçirdiyi maceranın təhlili ilə məşğul idi. Müharibə qayıb olmuş məmləkət bilfel ingilislər, fransızlar, italyanlar, yunanlar tərəfindən parçalanmış, İzmir və civarı yıxılmış, türk qanı ilə boyanmış. İstanbul işğal altında. Məmləkətin bütün münəvvər və alimləri Malta cəzirəsinə sürülmüş. Mithət Əfəndi durdu, ayaqlarına bir zəiflik gəlmişdi, yürüyə bilmədi. Qəmli gözləri ilə ətrafa baxdı. Hər tərəfdə ingilis polisinə və əcnəbə əsgərinə rast gəldi. Bütün türkləri ac, səfil və sönük çöhrəli gördü. Bu fəci mənzərədən acı bir həqarət duydu. Bu işlər düzəlirmi? Deyə içində bir şübhə doğdu. Bədbin bir halda yoluna davam etdi. Divan yolundan Sirkəciyə indi, yeni caminin yanından Qalata körpüsünə çıxdı. Qeyd edə bilərsiniz, divan yolundan Sirkəciyə indi, yeni caminin yanından Qalata körpüsünə çıxdı. Sağ tərəfdən körpünün sürahisinə söykənib qaldı. Yazın gözəl günlərindən biri idi. Günəşin yaldızlı şüası boğaza dilfirib bir süs vermişdi. Mavi dalğaların içində cilvələnirdi. Əzəmətli dolma bağça, qeyd edeyim bunu da, əzəmətli dolma bağça sarayı sönmüş, bir qürur ilə önündəki Yunan zirehlisinə tamaşa etmədə idi. Bəyoğlu da qeyd edə bilərsiniz, Bəyoğlu başdan başa Yunan və əcnəbi bayraqları ilə dolanmışdı. Mithət Əfəndi gözlərini yumdu, başını çevirdi. Qarşıdakı Üsküdar xaraba bir qəbristanı andırırdı və arxa tərəfdən çıxan tüstü göyləri bürümüşdü. İngilislər meşələri millətçilərə məskən olmasın deyə yandırırmış. Sağ tərəf mənzərəsi daha acı idi. Gözəl gülxana bağçası viranəyə dönmüşdü. Yəni, hansı bağça? Gözəl gülxana bağçası viranəyə dönmüşdü. Bunu da qeyd edin. Çiçəkliklər depo olmuş və ağaçlar sınmış, güllər solmuş, bağçada daş kömür təpələnmiş, tel atılmışdı. Mithət Əfəndi istirab içində geri çəkildi. Rəngi üzündən götürüldü. Bir də əsəbi halda qırmızı fəsini gözlərinə yeritdi. Laybalı bir vəziyyətdə İstanbula döndü. Yəni, işğal olmuş şəhər təsəvvürünüzdə necə canlandı? Bax, bunu düşünün. Əlbəttə ki, yəni, o şəhərin xarabalıqları göz önünə gəlir. Hətta qeyd etdik ki, bağça belə dağılmış. Yəni, sadəcə oradan acı mənzərələr qalmışdı geriyə. Və əlbəttə ki, bu təsvir olunan mənzərələr bizdə dərin təəssürat yaratdı, yəni düşündürdü. İnsan qəlbini həqiqətən də məyus edən bir haldır belə bir yəni, mənzərələrin olması, bu cür yəni, gözəl yerlərin dəhşətli bir hala gətirilməsi. Mithət Əfəndi evə dönmək istəmədi, zaten evləri bütün əşyası ilə fransız zabitləri tərəfindən zəbt olunmuşdu. Və on başdan bir ailə İstanbulun uzaq bir köşəsinə kiçik bir yerə sığınmışdı.
Odur ki, Bayezid meydanına gəldikdə təkrar duruxdu, fikirləşdi və bir saatlığa da olsa zülümkar əcnəblərdən xali bir göşəyə çəkilmək ihtiyacı duydu. Mithət Əfəndi şair idi, onun üçün hürriyyət və gözəllik hər şeydən yüksək idi. Düşündü və bu iki neməti yalnız Süleymaniyə camisində tapacağına qani oldu. Deməli, nə düşünür? Yəni, Mithət Əfəndi şair idi, onun üçün hürriyyət və gözəllik hər şeydən yüksək idi və düşündü bu iki neyməti yalnız Süleymaniyə camisində tapacağına qani oldu. Yəni, bu dəfə onu camiyyə cəlb edən sənət eşqi və zövq duyğusu idi. Yəni, niyə Süleymaniyə məscidinə üz tutdu bu sualla qarşılaşsanız, bu dəfə yəni onu camiyyəyə cəlb edən sənət eşqi və zövq duyğusu idi. Yəni o özü şair idi qeyd etdiyimiz kimi. Süleymaniyənin sakin guşəsi, əzəmətli mənzərəsi, xariqə təşkil edən sənəti onun təhəmmül etdiyi bütün həqarəti unutduracaq idi. Yəni, o Süleymaniyə onun o dözdüyü, təhəmmül etdiyi bütün o həqarəti, haqsızlıqları ona unutduracaqdı. Daha sonra yenə də göz önümüzdə canlandırırıq. Sönük və xəraba küçələri keçdi. Yanıq yerlərini adladı və caminin sakin dairəsinə daxil oldu. Qapıda çəkmələrinin üstündən məsk yedi və xalıların üzəri ilə yavaş-yavaş uzaq xanaların birinə yanaşdı. Oturdu. Camidə kimsə yox idi. Dərin bir sükun hökum fərma idi. Bu sükunu qəndillərə qonmuş yüyərçinlər ara bir pozurdu. Caminin quruluşu, cizgilərin incəliyi, boyaların uyğunluğu Mithət Əfəndini məşğul etməyə başladı. Yarım saat əvvəl gördüyü çirkin mənzərə tamamilə yadından çıxdı. Sənət sövqü onun ruhunda bir böyüklük doğurdu. Ona anlaşılmaz bir mətanət gəldi. Camidə Süleyman Qanuni dövrünün şan və əzəməti yaşayırdı və bu əzəmət Mithət Əfəndinin ruhunu bəsləməli idi. Yəni, bu da belə bir sual kimi qarşınıza çıxa bilər ki, həmin o camiədə, yəni Süleymaniyə camisində nə var idi? Süleyman Qanuni dövrünün şan və əzəməti yaşayırdı orada və bu əzəmət Mithət Əfəndinin ruhunu bəsləməli idi. Yəni, sanki ruhunu bəsləyirdi, qidalandırırdı bu mənada. Bir də tuhaf bir meşə içində donub qaldı. Zövq ateşi ilə dolmuş gözləri mehrabın ətrafında gəzirdi. Bir an cami qaralan kimi oldu. Mehrabın ətrafını buz bir pəlmə bürüdü. Sonra işıqlandı və göz qamaşdıracaq bir şüa içində bir zeybək qızı göründü. Yəni, əsərin adına artıq bağlılıq məsələsi gəlirik, çıxırıq bu məqamlara, zeybək qızı göründü. Qara yağız. Yəni, onu necə təsəvvür eləyir, həmin yerlərə diqqətlə qulaq asın. Baxın, qara yağız, parlaq gözlü, məhsun baxışlı bu qız bir şeylər söylürdü, həyacan içində çırpınırdı. Deməli, necə bir qız idi? Qara yağız, parlaq gözlü, məhsun baxışlı. Belə bir, yəni sanki bu qız bir şeylər söylürdü, məhsun baxışlı bu qız yəni, bir şeylər söylürdü, həyacan içində çırpınırdı. Mithət Əfəndiyə bayğınlıq gəldi, özünü itirdi. Bir də aylanda cami əzəmət və dəbdəbəsində durmuşdu. Sükun həmən sükun idi. Yalnız bu sükunun özünə məxsus bir nəğməsi, əsrarəngiz yəni bir tərənnümü var idi. Mithət Əfəndi bunu duydu və şair ruhuna bir ilham gəldi. Bir də Zeybək qızını xatırladı. Zehnində onun məhsun baxışını ehya etdi. Sonra bir həyəcan duydu. Məhsun baxışlı qızı təkrar görmək üçün mehrabın ətrafına göz gəzdirdi. Bir nəticə hasil olmadı. Saatlarca oturdu. Nəhayət qalxdı, camini tərk etdi. Sakin küçələr ona geniş göründü. Əsir şəhər hür və məsrur idi. Ruhunda elə bir əzəmət var idi ki, hər şeyi qırar, yıxar və hər şeyə qələbə çalardı. Mithət Əfəndi evə döndü, anası mətbəxtə məşğul idi, çağırdı, dərdini anlatdı. Gedirəm, dedi. Nərəyə oğlum? Anadoluya. Deməli, anası ilə söhbəti yerində qeyd edərsiniz. Mithət Əfəndi evə dönür, anası mətbəxtə məşğul idi, çağırdı və dərdini anlatdı, dedi, gedirəm
dedi. Nərəyə oğlum? Anadoluya. Babamdan sordum mu? Bəs Darülfünün? Babamdan sormadım. Sormaya da gəlməz. Darülfünün əsir. Biz de zaten əsir. Əsarətdə elm təhsil etmək qabilmi? Hür Anadolu hər şeydən yüksək. Zeybəklər silaha sarılmış. Mithət Əfəndi həyəcanlandı. Pancuru açdı. Xəlic və Mərmərə göründü. Haralar göründü? Xəlic və Mərmərə. Füsunkar bir gözəllik ruhunu oxşadı. Bir dəqiqə keçmədi, incə minarələrə sarılmış sərblərin arasında bir duman göründü. Yaldızlandı və məsum baxışlı Zeybək qızı bütün gözəlliklə zühur etdi. Mithət Əfəndi bihuş olaraq kanapenin üzərinə sərildi. Anası istirabla üzərinə aldı. Bir dəqiqədə bütün ailə üzvləri ətrafını bürüdü. Mithət Əfəndini ayıldılar. Dili söz tutar tutmaz dedi. Bu əsir şəhəri tərk etməsəm rahatlıq bulmayacağam. Yəni rahatlıq tapmayacağam. Anadolu məni çağırır. Mithət Əfəndinin atası adını qeyd eləyin Münir bəy. Atası kim idi? Münir bəy. Babi ali məmurlarından idi. Yəni atası Münir bəy Babi ali məmurlarından idi. Məsləh və əqidəcə tam mənası ilə əski bir Osmanlı idi. Milli hərəkata, təcəddüdə inanmırdı. Onun üçün zati şahanənin iradəsi hər şeydən yüksək idi. Anadolu'da günü-gündən qüvvət kəsb edən milli hərəkat Münir bəycə yalnız bir quldurluq, bir qaçaqçılıqdan ibarət idi. Yəni onun düşüncəsində, Münir bəyin düşüncəsində bu hərəkat bir quldurluq, qaçaqçılıqdan ibarət idi. Odur ki, oğlunun fikrini anladıqda hiddətləndi, yəni qəzəbləndi. Oğlum, dəlirdin mi dedi? Yarın kurşuna mı düzülmək istəyirsən? Mithət Əfəndi mətanətli bir səslə bizi deyil, biz kurşuna düzəcəyik baba, dedi. Münir bəy büsbütün acıqlandı. Sus, sən çocuqsan, anlamazsan, dedi. İngilislərin zirehlilərinə qarşı mı gedəcəyik? Mithət Əfəndi atasının sözünü kəsti. Evet, gedəcəyik. Allah, Allah. Anadolu və şuralar var. Şuraların yardımı ilə istiqlaliyyətimizi təmin və ingilisləri məhv edəcəyik. Allah, Allah deyə Münir bəy Allah, Allah deyə, yəni Münir bəy əlinə vurdu və hiddətindən, qəzəbindən uçunmağa başladı. Mithət Əfəndi ayağa qalxdı və sakit bir səslə dedi. Anacığım, bana biraz yemək, bir cüt camaşır hazırla, yarın erkən əsarəti tərk edəcəyim. Və Mithət Əfəndi Anadoluya gəlir, yəni burada hansı vəziyyətlə qarşılaşır, düşünürük, beynimizdə canlanırıq. Anadoluya keçər keçməz, yəni mən danışdıqca siz onları təsəvvür edin, göz önündə canlandırın. Anadoluya keçər keçməz Mithət Əfəndi könüllü yazılıb İzmir cəbhəsinə getdi. Hara getdi? Könüllü yazılır və İzmir cəbhəsinə gedir. Mithət Əfəndinin nəzərini özünə ilk cəlb edən coşqun bir həyat, qüvvətli bir milli hərəkat oldu. Məmləkətin bütün varlığı toplanıb düşmənə qarşı polad bir sipər təşkil etmişdi. Hər kəsdən də əvvəl gözə çarpan çalışqan və fədakar türk qadını idi. Bunlar çiyinlərində silah daşıyırdılar, yaralılara baxırdılar. Bunlarla bərabər cüt və xışdan da əl çəkmirdilər. Geyimləri ilə qadın şıqlığını heç də xatırlatmayan bu arvatlar Mithət Əfəndinin bütün rəğbətini qazanmışdılar. Deməli, yəni orada hansı vəziyyətlə qarşılaşdı? Türk qadınları xüsusən yəni təsvir olunur ki, hər kəsdən də əvvəl gözə çarpan çalışqan və fədakar türk qadını idi. Yəni onlar buna belə deyim ki, geyimlərlə qadın şıxlığını heç də xatırlatmırdılar, amma yəni onun bütün diqqətini, rəğbətini qazanmışdılar. Qadınlar Türkiyəni qurtaracaqlar deyə onda qüvvətli bir qənaət hasil olmuşdu. Və cəbhə sakit idi, hər kəs vəzifə başında hazır durmuşdu. Bir gün bir dəyişikliklər oldu. Mithət Əfəndinin alayını bir az şimala köçürdülər və bir zeybək bölüyü ilə yan-yana oturdular. Sipər həyatı isə əvvəlki kimi yekrəng və sıxıntılı idi. Aylardan bəri davam edən bu həyatı yalnız vuruşma dəyişə bilərdi. Vuruşmaların da nə vaxt başlanacağı sipərdəkilərə bəlli deyildi. Sıxıntılı həyata ara bir təğyir vermək üçün döyüşçülər Yunan qaravuluna ova gedirdilər. Bir axşam zeybəklərdən iki nəfərin kəşfə çıxacağını Mithət Əfəndi duydu. O da onlara qoşulub çıxdı. Tel örgülərdən keçdilər və yerlə sürünə-sürünə düşmən qaravuluna yanaşdılar.
Təpə arasında saxlı bir yerdə, yəni gizli bir yerdə tonqal yanırdı. Kənarında bir nəfər yatmışdı, biri də tüfəngə söykənib mürgü döyürdü. Türklər biraz gözlədilər, sonra zeybəklərdən biri cəld yürüyüb bir qılınc zərbəsi ilə mürgü döyən nəfəri yerə sərdi. Mithət Əfəndi o biri zeybəklə birlikdə yatan düşmən əsgərini zərərsizləşdirdi. Bir dəqiqə keçməmiş, yenə əvvəlki sükut. Yunan nəfərlərinin silahlarını toplarkən ilk hücum edən Zeybəyin üzünə ocaqdan işıq düşdü. Mithət Əfəndi bu simaya diqqətlə baxdı. Birdən-birə dondu. Əvvəl gözlərinə inanmadı, sonra Zeybək qızı deyə içini çəkdi və soyuq bir titrəyiş vücuduna yayıldı. İndiyə qədər, yəni Mithət Əfəndi o axşamı anlaşılmaz bir hiss içində keçirdi və indiyə qədər gördükləri ona yuxu kimi gəlirdi. Təkrar-təkrar Süleymaniyə və Boğazıçı mənzərəsini xəyalında canlandırdı. Bu axşam gördüyü ilə müqayisə etdikdə şaşdı, qaldı. Bir gün atları suvarmağa apararkən bulaq başında qarşı-qarşıya gəldilər. İkisi də hərəkətsiz bir vəziyyətdə qaldı. Zeybək qızının dodaqlarında qeyri-şüuri bir təbəssüm oyandı və fövrən qayb oldu. Əvəzində əyalı bir qızartı yanaqlarını bürüdü. Əvvəlcə Mithət Əfəndini ildırım qüvvəsi ilə qarşılayan uzun kiprikli gözlər indi həyəcan içində yerə baxırdı. Titrək barmaqları atın yalına sarılıb qalmışdı. Mithət Əfəndi özünə güclə malik ola bildi. Söz demək istədi, dodaqları tabi olmadı, sustu. Sonra ruhunda bir rahatlıq duydu. Qəlbinin bir yol açıldığını və bu yolla görünməz sirlərin axın-axın gəldiyini hiss etdi. İndi artıq iki ürək bir-birlə əsrarəngiz və kimsəyə eşidilməyən bir dillə dərdləşirdi. Gənclərin ikisi də aram tapıb xoş bir sima ilə bir-birinə baxdılar. Bu dəfə dillər mətanətlərini qayıb etmədi. Mithət Əfəndi, mən səni İstanbulda ikən tanıyırdım, dedi. Burada görüşəcəyimizi təsəvvür etmirdim. Mən də səni tanıyırdım, deyə Zeybək qızı başını aşağı saldı və son sözü bir-birinə toxunan çini kasaların sədasını verdi. Düşmən cəbhəsi yarılmışdı. İngiliz silahı ilə təchiz olunmuş 200 minlik bir ordu dağılıb pərakəndə bir halda geri çəkilirdi. 200 minlik bir ordu. Qırmızı Türk bayrağı təkrar İzmir təpələrində dalğalanmadıydı. İstanbul başqa bir aləm yaşayırdı. Əcnəblərin işğal ordusu çəkilmədən paytaxt bütün idarə və məmurları ilə bərabər Böyük Millət Məclisinə bəyət etdi və şəhər dəbdəbəli bir Türk qiyafəsinə girdi. Hər yer al, yəni qırmızı bayraqlarla bəzənmişdi. Ala qapılar qurulmuş, küçələr nümayişlərlə dolu idi. Bir də Ankara müməssili paşa gəldi deyə səs düşdü. Minlərcə adam sirkəçiyə töküldü, küçələr fəslərdən laləzar oldu. Ağatlı paşa xalqa təzim etmədiydi və mabeynindəki deməli, gənc sabit Mithət Əfəndi və onunla yan-yana gedən milli libaslı Zeybək qızı idi. Arxadan qırmızı bayraqlı nümayişçi gənclər ağır-ağır yürüyürdülər. Cadənin iki tərəfini işçilər zənciri tutmuşdu. Ortanı minlərcə məktəbli qız və oğlan məşğul etmədə idi. Bir də yerləri titrədən bir alqış qopdu. Əvvəlki səhnə ilə sonuncu səhnə arasında biz artıq böyük bir fərq görürük. Yəni, sonda coşğunluq, al bayraq, təntənə. Yaşasın Böyük Millət Məclisi, yaşasın Zeybək qızı. Deyən səslər göylərə yüksəldi. Balkonlardan və pəncərələrdən türk qadınları güllə atdılar, əsir döydülər. Qafilə divan yolunda dayandı. Paşa mabeyni ilə bərabər Şərq məhvəli klubuna indi. Nümayişçilər isə şəhəri dolanmağa başladılar. Axşam şəhər çıraqvan oldu. Minlərcə qırmızı fanarlı məktəblər Şərq məhvəlinin qarşısına toplandılar. Ara toplandı məktəblər Şərq məhvəlinin qarşısına. Yaşasın Zeybək qızı deyə Alqışlar qopdu. Klubun pəncərəsi açıldı, Zeybək qızının incə çöhrəsi göründü. Dəqiqələrcə alqış davam etdi. Hər tərəfdən Zeybək qızının cadəyə enməsini rica etdilər. Bir də Mithət Əfəndi ilə yan-yana qapıya çıxdı. Alqış qopdu, ətraflarını gənclər bürüyüb onları çiçək yağmuruna tutdular. Və önlərində Zeybək qızı olaraq fanar alayı körpüyə indi. Bir də körpünü açılmış gördülər. Nümayişçilərin Bəyoğluna keçməməsi üçün ingilislər körpünü açmış və qarşısına mitralyozlu əsgərlər qoymuşdu. Həyəcan artdı, lakin türk səbri həyəcana qələbə çaldı. Əcnəblərin həyasızlığına qarşı soyuqqanlıqla cavab verildi. Bir dəqiqədə xəlicdəki
yüzlərcə qayıqlar gənclərlə doldu, Bəyoğluna keçildi. Avropa imperialistlərindən illərcə çəkdikləri təzyiqi unutmaq üçün İstanbul bir həftə bayram etdi. Bu bir həftədə Türkiyəni xilas edən qadınlığın müməssili deyə Zeybək qızını əllərdə gəzdirdilər. Bax belə bu deməli yazıçının, yəni məşhur bir əsərdir Zeybək qızıdır. Ümumiyyətlə burada Türkiyə və türklər barədə yəni yazılmış bir əsər olduğu üçün gərək ki türklərlə bağlı, onların tarixi ilə bağlı, hadisələrlə bağlı bilgiyə sahib olasan belə bir əsər yazmaq üçün və sözsüz ki Yusif Vəzir Çəmənzəminli də belə bir bilgiyə sahib idi. Yəni onlarla bağlı geniş məlumatı var idi. 20-ci yüzilliyin əvvəllərində bu ölkənin başının üstünü almış təhlükənin böyüklüyünü, xalqın üz-üzə qaldığı məhrumiyyətlərin ciddiliyini, vətənin müstəqilliyini, azadlığını qorumaq üçün vətəndaşların göstərdiyi ağlagəlməz igidliyi kiçik bir hekayədə Zeybək qızında əks etdirə bilmişdi. Yəni, əslində bu hadisələr orada türklərin, istər qadınların, istər kişilərin bu cür vətənpərvərliyi bizə məhz yəni Qarabağ, 2-ci Qarabağ müharibəsindəki bizim xalqımızın cəsarətini, igidliyini xatırlatdı. Və əsər sözsüz ki, diqqəti dərhal cəlb eləyir, maraqla oxunur. Böyük bir ərazisi işğal olunmuş ölkənin və onun insanlarının vəziyyətini təsəvvür etmək oxucu üçün əlbəttə çətin olmur. Mithət Əfəndi obrazı isə sözsüz ki, oxucuya güclü təsir eləyir. Onun hiss və düşüncələrinə şərik çıxmamaq mümkün deyil. Və əsərin üzərində müşahidələrimizi davam etdirsək, yəni mən onu söyləyərəm ki, burada biz bir yəni müəllifin demək istədiyi həm də o düşüncəni görürük ki, bir ölkənin bütün yəni vətəndaşları, bir xalq tam olaraq bir olmalıdır ki, uğur qazansın döyüşdə həm qadınlar, həm kişilər, yəni hər kəsin qəlbində o vətən eşqi, vətən sevgisi olmalıdır. Və bu zaman əlbəttə ki, belə bir ölkəni məğlub etmək mümkün deyil. Əsərin əvvəli ilə sonunu müqayisə etsək, yəni əvvəllərdə görürük ki, necə təsəvvür olunur, yəni yerlərin, bağçaların, şəhərlərin xarabalığa çevrilməsi, sonda isə artıq hər yerin bayraqlarla, hər yerin zəfər səsi ilə daha da coşqulanması, yəni coşqulu bir vəziyyətə gəlməsi, insanların sevinci, məktəblərin sevinci, bütün bunlar təsəvvür olunub və insanda sonluğu əlbəttə ki, xoş təəssürat yaradır. Fərəh, qələbə, əzmi, ruh yüksəkliyi. Bax belə, Zeybək qızı əsəri Yusif Vəzir Çəmənzəminlinin Təhsil Nazirliyinin qiymətləndirmə çərçivəsində olan mövzulardandır. 9-cu sinifin dərsliyindədir. Bunu da qeyd edeyim, yəni kim istəsə oxumaq, videoya baxa-baxa əsəri də oxuya bilər. Ümumiyyətlə, mən məlumat verdim əsər haqqında, inanıram ki, faydalı olacaq imtahana hazırlaşan namizədlər üçün bir daha qeyd edirəm. Təhsil Nazirliyinin ədəbiyyat üzrə qiymətləndirmə çərçivəsində olan bütün əsərlərin, yəni əsər